İllərdir özümü çərçivələdiyimi düşünürəm. Səhifəmi açdığımdan bu yana düzün desəm özüm olmağa çəkilmişəm. Həmişə üzdə olan tanınan Asiya olub. Yəni sosial şəbəkədə kim necə tanıyıbsa, əsl Asiya onun arxasında gizlənib həmişə. Yəni həmişə məni yarım görüblər. Ona görə düşündüm ki, məncə özümü tanıtmağın vaxtıdır. Çərçivəyə salan insanların fikirləri, başda səhifə açılanda aşırı tənqidlər, belə deyək, linçlər, mənim də özümü düzgün tanıtma çabalarım, əslində isə bu çabaların heç biri məni doğrultmadı, yəni heç cürə istədiyim kimi özümü tanıda bilmədim. Ayrılıq baş verdi yoldaşımdan, yəqin ki, səbəbini də soruşacaqsan, onu da səbəbini deyim. Tam açıqlamayayım, amma belə deyim, uzun bir müddətdə aramızda gedən mübahisə var idi. Hansı ki, bu mübahisəni ara sıra bağlayırdıq, qoyurduq bir kənara, amma heç cürə tamamlaya bilmirdik, çözülmürdü bu məsələ aramızda. Bağlayırdıq, qoyurduq kənara, hər şey normala dönürdü, normal həyatımızı davam edirdik. Amma bir nöqtəyə gəldi, çıxdı ki, artıq səbir tükənir və baxırsan ki, bu məsələ heç cürə çözülən deyil. Heç cürə sona gəlib çıxa bilməyəcək bu məsələdə və hər kimiz üçün də ən yaxşısı budur bizim üçün. Xəyanət üstündə ayrılmamışam. Dediyim, ayrılıq mövzusu tamam bir başqa bir mövzudur. Amma xəyanət olub nə vaxtsa və mən bağışlamışam. Uşaqlarıma görə, nə bilim, ailəmi qorumaq üçün bağışlamışam, keçmişəm. Düşünürəm ki, bunu artisti eləyib demək lazım deyil ki, yox, mən xəyanət tutmamışam. Mənim xəyanət eləmib mənə, məni həmişə sevib. Mən bu artisti eləyə bilmərəm, çünki zaten sosial şəbəkənin yarısının bundan xəbəri var. Yəni, mən özüm də rəylərdə, Facebookda, Instagramda, mən dəfələrlə bu yaxınlarda belə oxuyuram ki, Asiya bağışlayıb, Asiya keçib falan. Düzdə indi də elə bilirdilər ki, xəyanət üstündədir, amma təkcə o hissə səhvdir ki, indi xəyanət üstündə deyil. Bu sevgini bitirə biləcək bir problem deyildi. Sevgini bitirə biləcək problemləri biz yaşamışdıq. Mən düşünürdüm ki, biz o problemləri atlatmışıq. Yəni, sevgi zaten bir mübahisə ilə ölən bir şey deyil. Bu yavaş-yavaş baş verib və məndə də bu baş verdi. Mənim ən çox qorxduğum şey də məhz buydu ki, mənim hisslərim bitər və mən ümumiyyətlə münasibəti bitirərəm. Yəni, mənim üçün sevgi çox önəmlidir. Yəni, məsələn, insanlar yazır ki, uşaqlarıma xatir otur, döz, nə bilim, boş ver falan filan, amma mən istəyirəm ki, mənim uşaqlarım xoşbəxt ailədə böyüsünlər, sevgi olan ailədə böyüsünlər. İndi mən Fadın yerinə danışa bilmərəm, o məni sevir yoxsa yox. Düşünürəm ki, o da məni sevmir. Məni bunu düşündürəcək şeylər var. Yəni, sadəcə Fuad məni həmişə çox istəyib, dəyər verib, amma mən düşünmürəm ki, o insan ümumiyyətlə sevginin nə olduğunu bilir. Yəni, sevgi qarşı tərəfə nəsə almaqla, onu harasa aparmaqla qətiyyən deyil. Mən heç vaxt sevgini bunlarla ölçməmişəm. Mənim heç nəyim olmasın, amma məni həqiqətən sevən, dəli kimi sevən birisi olsun, bu mənə yetərlidir. Amma Fuad heç vaxt bunu dərk eləməyib. Yəni, bu münasibətdə bitirən əslində həmin münasibətin böyüklüyü və kiçiliyi olmadı. Sadəcə mənim sevgimin bitməsi oldu ki, mən artıq bu mübahisələrə dözmək istəmirəm. Mən artıq göz yumub davam eləmək istəmirəm. Və xoşbəxt olmağı seçirəm. Həmçinin, məsələn, mənə yazırlar ki, güclü ol, nə bilim, ayaqda qal falan. Mən güclü olmaq da istəmirəm, təkcə xoşbəxt olmaq istəyirəm. Və ümid eləyirəm ki, Fuad da bir gün nə vaxtsa doğrudan da kimisə çox sevər. Mən bunu ona arzuluyuram, içdən arzuluyuram. Fuadla aramda nə olur olsun, düşmənçilik istəyən biri deyiləm. Düşünürəm ki, o da elə istəyər, çünki iki övladımız var və aramızda hörmət olmalıdır. Yəni, bu hörmət bizim aramızda məcburidir. Düşünmürəm, uşaqlarımıza hal-hazırda təsir eləyir, çünki uşaqlar çox balacadır və mən qətiyyən onları ata sevgisindən ayıran biri deyiləm. Böyük oğlum da atasını aşırı çox sevir. Yəni, istəyəndə o da görür, istəyəndə məndə qalır. Belə, yəni uşaq barədə mübahisəmiz yoxdur hələ ki. Hər gün yazırlar, barışın. Nə bilim, Fuad nəsə story paylaşır, onu mən atırlar. Ki, baxın, sizə göndərməli storylər paylaşıb, barışın artıq, o bir addım atır falan, siz də atın. Amma təbii ki, onlar izləyicidir, yəni hər şeyi bilə bilməzlər. Onları da qınamıram, çünki 4 ilə yaxında bizi ancaq belə tanıyıblar, belə izləyiblər, bir yerdə görüblər.
Mən də artıq hamısına bir-bir yaza bilmirəm ki, yox da, artıq barışın deməyin, çünki belə bir şey olmayacaq. Sadəcə oxuyub keçirəm. Bir neçə dəfə barışmaq üçün addım atıb, amma sonda elə görünür ki, artıq qəbullanıb o da vəziyyəti. Amma bəli, həmin statusu paylaşdığım gündən bir neçə dəfə addımlar olub. Nə bilim, yaşadığım yerə gəlib, bir saat həyətdə gözləyib, ya nə bilim, nəsə yazıb, ya mamamla danışıb falan, amma heç birinin mənası yoxdur. Papam rəhmətə gedib, 2 il bundan qabaq, ölənlərinizə rəhmət, mamamdır bircə. Təbii ki, mamam da istəməzdi ki, mənim ailəm dağılsın, ortada 2 uşaq var. Amma mən nə qərar verirəmsə verim, mamam həmişə mənim arxamda olub. Onun valideynləri çox qarşı çıxdı ki, yox, ayrılmayın, eləməyin, insanların gözü sizdədir. Amma təbii ki, insanların gözünün bizdə olması ilə deyil. Yəni, cəmaat nə deyərlə oturub dursaq, gərək mən ömrümün axırına qədər onunla birgə yaşayım və öz həyatımı düşünmüyüm, öz xoşbəxtçiliyimi düşünmüyüm. Ancaq düşündüyüm, insanların bizim haqda müsbət düşünməsi olsun. Bu da çox yanlış bir fikirdir. Amma belə, mənim valideynim həmişə mənim arxamdadır. Səhifənin adını düzdür, mən paylaşandan sonraki ayrılmaq qərarına gəlmişik. Yazdılar ki, səhifənin adı necə qalıb? Bildiyiniz kimi, mavi tık olanda dəyişmək olmur. Mən ona görə müraciət elədim bilən insanlara ki, biz bunu necə dəyişə bilərik. Onlar bildirdi ki, səhifə ümumiyyətlə yerdə dibli silinə bilər, mavi tık gedə bilər. Heç orada soyadımı belə dəyişə bilmirəm. Yəni, o da belə qalıb. Qalan videolar isə reklam xarakterli videolardır, hansı ki, şirkətlər tərəfindən verilib və müqavilələrdə qeyd olunub ki, onlar silinməməlidir. Ona görə də onlar qalıb. Amma belə şəkillər, videolar ikimizə aid silinib. Səhifəyə gələn reklamlar əsasən mənim özümə görə gəlib. Şirkətlər tərəfindən gələn reklamlarda Fuadın çəkilməsi kimi məcburiyyətlər olmayıb. Sadəcə biz ailə olduğumuz üçün düşünmüşük ki, bu tərzdə çəkilsək daha yaxşı olar, daha çox qarşı tərəfin xoşuna gələr. Amma belə bir məcburiyyət olmayıb. Yəni, gələn xanımlara aid reklamlar daha çoxdur deyə bu mənim özümə görə gəlir. Ona görə heç bir ziyan verməyib hələ ki. Aysel-lə qalmaqalı nüfuzda təbii ki, zərər gətirdi. Zərər gətirdi, çünki mən aşırı dərəcədə bu barədə rəylər alırdım, direktimə rəylər alırdım. Vəziyyəti bilməyən, məni tanımayan, sadəcə sosial şəbəkədə görən insanlar aşırı dərəcədə mənə qarğışlar yazırdılar, təhqirlər yazırdılar. Nə bilim, heç vaxt yadımdan çıxmaz, biri yazmışdı ki, səni görüm elə bir dərdə düşəsən ki, dərmanın tapılmasın, halbuki heç nə xəbəri yox idi. Yadıma düşdü, pis oldu. Amma bilirdim ki, nə vaxtsa zamanı gələcək və insanlar mənə də başa düşəcək ki, mən heç bir pis şey eləməmişəm. Yəni, o sözlərin heç birinə layiq deyildim. Ümid edirəm, o adam da bunu izləyər, başa düşər ki, o söz mənə necə təsir eləmişdi. Bu, Telegram qrupunda yazılmışdı. Aysel'in Telegram qrupundaydı və mən gizlin oxuyurdum hər şeyi. Səsmi çağırmasam da hər şeyi gizlin oxuyurdum və o qədər mənə pis təsir eləmişdi ki, yəni, illərdə o söz yadımdan çıxmır. Və çox istəyərdim ki, o xanım belə mənə yazsın direktdə, mən onunla danışım. Heç vaxt deyə bilmərəm ki, dostluqlarımda və yaxud da Instagramda baş verən hadisələrdə günahkar mən olmuşam. Yəni, bu barədə vicdanım rahatdır. Çoxu bilmir, amma biz Aysel-lə mən hələ subay vaxtından tanışıydıq. Aysel'in ailə qurmağa hazırlaşan ərəfələrindən, onda mən Fuadla tanış deyildim. Münasibətimiz də çox yaxşıydı. Sadəcə Aysel'lə Fuadın arasında əvvəllər bir problem olmuşdu. Onda mən yox idim, ümumiyyətlə xəbərsiz idim bundan. Əslində, bu mövzuda mən özümdə də günah görürəm, Aysel'də də günah görürəm. Amma ən çox günahı burada Fuadda görürəm. Çünki Fuad bunu vaxtında oturub aydınlaşdırmalıydı ki, vəziyyət bura qədər gəlib çıxmasın. Amma şükür ki, sonda yaxşılıq oldu. Məhkəmələr oldu, falan-filan, dava qırğın. Amma sonda barışıq oldu. Mən də kinli insan deyiləm, heç deyiləm. Yəni, ona qarşı bir qram belə kinim yoxdur. Əksinə, yəni, son başına gələn hadisədən sonra mən belə aşırı sarsılmışdım. Hətta deyirdim ki, öz-üzmə, kaş ayağa dursun, düşmənçiliyimizi davam eləyəm, amma ayağa dursun. Yəni, o dərəcədə ona qarşı kinsiz idim.
İndi də yəni heç bir kinim yoxdur ona qarşı. Bəlkə də bu bizim bəzi bloqerlərin xoşuna gəlməz mi bu dediyim söz? İnsanları qıcıqlandıran odur ki, onlar səhərdən axşama qədər işləyirlər, amma bloqerlərin aldığı, qazandığı pulun yarısını belə qazana bilmirlər. Bu çox normaldır. İnsanlarda bunun qıcıq yaratması çox normaldır və mən də əvvəllər bu sahədə işləməmişdən qabaq, dövlət işində işləmişəm. Mən də səhər gedib axşam gəlirdim və maaş belə mən qane eləmirdi və indi qazandığımın çox-çox az bir qismi idi. Və mən özümü onların yerinə qoyanda, qınayanların yerinə qoyanda mən onlara çox böyük haqq verirəm. Çünki istər-istəməz qarşındakının əziyyətini gördükdə, yəni bloqerlər düzdür, biz əziyyət çəkirik, amma əziyyətimiz bizi qınayanların əziyyəti qədər çox deyil. Yəni mən onların haqqını yeyə bilmərəm, bizim əziyyətimiz onlarınki qədər çox deyil. Yəni onlar bütün günü kompüter arxasında ya nə bilim başqa harasa gedirlərsə belədir. Amma bizim çəkilişlərimiz olur 2-3 saat, 4-5 saat və biz əylənirik, belə deyək. Yorulsaq belə əylənirik. Ona görə də mən onları heç haqqını yeyə bilmərəm ki, bizim haqqda belə düşünürlər. Yəni, haqqına düşünürlər əslində. Mənim yoldaşım idi deyə mənə atıb yazırlar ki, ayıb olsun, gözləməkdir falan. Bir ailə idi deyə ona gələn söz mənə gəlirdi, mənə gələn söz də ona gəlirdi. Düzdür, oturub danışmışıq ki, eləmə və yaxud da mənim də olub ki, nə vaxtsa əsəbimə qapılıb, kiməsə ağır söz yazmışam direktdən, nəsə mənə qıcıqlandırıcı yazıb, mən də ona ağır söz yazmışam. Bu əsəblə olan bir şeydir və sonradan çox peşmançılığını çəkmişəm bunun. Amma istəməzdim Fuad da elə eləsin. Məncə heç kimə fikir verməsin mənim kimi, onda daha baş sakit olar. Yeni həyat yolumda odur ki, heç nədən qorxmamaq. Çünki mən bu illər ərzində çox qorxaq olmuşam hədsiz dərəcədə, düzdür. Bəzi fikirlərimi açıq aydın ifadə eləsəm də Instagramda, amma həmişə qorxmuşam. O çərçivələrə görə tam açıq aydın danışa bilməsəm də hal-hazırda, amma çərçivələrə görə mənim həmişə qorxduğum şeylər olub. Amma indidən sonram, yəni hər şeyi necə var, necə varamsa elə davam elətdirmək istəyirəm. Nə artistlik, nə bilim, adi məsələn, hansısa xəbəri sildirmək, bunların heç birinin olmasını istəmirəm və rahat yaşanma davam eləmək istəyirəm. Düşünürəm ki, belə olmağım mənə daha rahat yaşantı verəcək. Nəinki əvvəlki cür olmağım. Çünki doğrudan da mənə əvvəlki cür olmağım rahat yaşayış vermirdi. Mən çox sıxılırdım. Həm dostluq münasibətlərində, həm evlilikdə mən çox sıxılırdım. Və hal-hazırda ona görə, buna görə çox xoşbəxtəm. Həqiqətən də çox xoşbəxtəm. Artıq kimsə məndən soruşanda ki, "Asya, necəsən?" Yəni doğrudan soruşuram, necəsən? Mən bunu ürəklə çox yaxşıyam deyə bilirəm. Axır ki, mən buna çox yaxşıyam deyə bilirəm.